tank. Hər oğlan uşağını düşündürən xəyal. Əl çatmaz arzu. Tank. Hərb meydanında qarşı tərəfi sarsıdan ağır texnika. Saat 4-5 radələrində ermənilər artilleriyle Şuşa şəhərini vurmağa başlamışlar. Orada Albert dedi ki, mən navotçuk oturacağım, yəni atmağa, atıcı. Bizim mexanik isə Mustafa El Sərraz oldu. 18 sadəcə burada döyüşlər olub, ağır döyüşlər. Tank. Döyüşçünün alov saçan dəmir atı. Albert'in tankı tarixi yazılan tankdır. Deməli, Albert'e göstərilən hər hansı bir nöqtə, hər hansı bir mövqe, hər hansı bir texnika həmin dəqiqə də yox olurdu. Adı nədir sən? Albert. Albert, hansı millətdən? Yahudi. Bugün Qaqiq Afşaryanın atributa çevrilmiş tankı burada yox, Bakıda Qənimətlər Parkındadır. Tank və 3 tankçı. Ekipaj 533 sənədli televiziya filmində. 8 noyabr saat 18:00'da.